Salam dəyərli izləyicilərimiz, sizlərlə mənəm Rövşən Məcizadə və Bağı Məmlak Agentliyi olaraq bugün sizə ekskluziv bir şəhərcikdən çəkiliş edirəm. Mərdəkanda Teymur Quliyev sanatoriyasına yaxın məsafədə və eləcə də Mərdəkan mərkəzinə çox yaxın məsafədə olan bağ evlərini göstərirəm. Tam belə deyim sizə ki, yəni ki, keyfiyyətli, çox yüksək keyfiyyətli materiallardan istifadə olunub. Hətta mən burada tikinti prosesində də iştirak etmişəm və tikinti olan zamanda da sizə videolarla tanış edəcəm, çalışacağım o videoları da bura yerləşdirim. Deməli, belə bir qapalı bir şəhərcik olacaq. Özünün əlavə olaraq gözətçi məntəqəsi olacaq girişdə. Bu layihələrin içində demək olar ki, bu bağ evi tam hazırdır. 7 sot torpaq sahəsinin üzərindədir və buranın özəl xüsusiyyəti nədən ibarətdir ki, ətrafda demək olar ki, neçə hektarlarla sanatoriyalardır, dövlət sanatoriyalarıdır və burada ağaclardır, oksigen boldur. O səbəbdən də çox yaxşıdır. Bir də ətrafda bütün infrastruktur formalaşıb, məktəb, bağça. O səbəbdən də bəzən olur bizə müraciət edən müştərilər mərkəz kimi yerlərdə daimi yaşayış üçün də ev istəyirlər. Bu məkan həm daimi yaşayış üçün, həmçinin də bağ evi üçün ən əla məkanlardan hesab edilir. İndi isə sizə istəyirəm ki, bu bağ haqqında ümumiyyətlə tikintilərdə olur görünən və görünməyən keyfiyyətlər. Burada görünməyən keyfiyyətlər haqqında da sizə danışım ki, yəni ki, bu evin bütün qatları beton monolitdir. Hətta burada 3-cü mərtəbədə belə bir istirahət zonası da düzəltiblər ki, mansard tipli. Onun da ümumiyyətlə betonlandı. Və şaxtası var bu evin, hava şaxtası. Daxilində kamini var, əlavə 10 tonluq su rezervarı var. Bunlar hamısını mən sadalayıram ki, istəyən yoldaşlara da tikinti prosesində olan videoları göstərək. Deməli, bizim girişimiz buradan olacaq. Digər villalarda çox az işlər qalıb, demək olar, evlərin içi bitib, sadəcə həyətlərində işlər gedib. Belə bir enli küçəsi var, birbaşa olaraq gəlir, keçir bura. Burada sahibkar daha çox üstünlük verib, antik style gedir də bu, yəni ki, və içində də siz baxsaz görəcəksiniz ki, antik style deyirəm buna. Çünki 18-19-cu əsrin modern bir, o zaman üçün modern olan bir layihələrində görünür. İndi hamam aksesuarları da, digər evdəki aksesuarlarda da görəcəksiniz. Həyətdə belə bir pres daşlardır. Sahibkar deyir ki, çox bahalı daşlardır bu daşlar. Əlavə olaraq burada indi qazon səpmək qalıb, yəni ki, təbii üsulla qazon səpiləcək. Çünki relief çox fərqlidir. Fikir verin, reliefi biraz fərqli ediblər. Və daxil olan kimi biz də burada. Bu söhbətgah kimi deyil əslində. Əslində həm də parking zona kimidir. Avtomobillər bizi rahat şəkildə saxlamaq üçün. Lakin istəyən yoldaşlar burada da günlərini keçirdə bilər. Baxın, ətrafdakı ağaclar alayı cür gözəllik verir. İndi isə mən sizə evin kənarındakı hovuzu göstərəcəm, oradakı yay mətbəximizi, manqalı. Videomuzun dəqiqələri uzana bilər, lakin mənim əsas məqsədim sizə tam ətraflı məlumat verməkdir və bu ekskluziv bağ evlərini də Bağı Maz Əmlak Agentliyinin çox xüsusi bir indirimi var. Çünki biz burada əvvəldən bütün tikinti prosesindən iştirak etmişik. Baxın, belə bir gözəl. Adətən mənə müraciət edən əcnəbi vətəndaşlar da olur. Çox xoşlayırlar belə bir layihələri. Baxın, evimizin görünüşünü sizə təqdim edirəm. 3 qatdan ibarətdir. Belə bir filtrli hovuzumuz var. Bayaq sizə bəhs etdiyim əlavə olaraq yanında 10 tonluq su rezervarı var. Dövlət kommunikasiya xətlərindən burada fiber optik internetdir, qaz, ışıq, su, dövlət suyu daimidir. Hər hansısa hal baş verdikdə əlavə depovuzdan suyunuzu istifadə edə bilərsiniz. Baxın, burada sahibkar tam olaraq, bayaq vurguladığım kimi, 18-19-20-ci əsrin o əvvəllərinə kimi olan Avropadakı belə bir dəbi tezdən yenidən canlandırıb. Bu layihələrin də öz sevənləri var. Baxın, görün necə bura gözəl bir belə bir stol qoyublar. Üstü də hətta belə bir mərmərlidir və burada bizim manqalımızdır. Ən əsas da taxta teksturaları da çox gözəl işləyiblər. Evin arxasını da sizə göstərirəm.
və bütün kondisioner çıxışlarını da əvvəlcədən evin arxa hissəsinə çəkiblər ki, evin dizaynında heç bir dəyişiklik olmasın. İndi isə vaxtınızı almadan keçirəm evin daxilinə. Bu evin satışa qoyulan start qiymətinə siz fikir verməyin. Bayaq vurguladığım kimi bizim müştərilərə çox bir xüsusi bir endirim var burada. Evlərdə belə bir ətraf. Evdə çox cüzi işlər qalıb, təmizlik işləri qalıb. Deməli, evə daxil olan kimi sağ istiqamətimdə belə bir pilekan var. Yaşıl mərmərdəndir. Belə bir dolabdır. Üst geyimləri və evin artıq əşyalarını yığmaq üçün. Çox təəssüfində ışıq yanmır. Lakin, baxın, görün necə gözəl burada ediblər. Bu evdə dizayner əli var. Çünki digər tanınmış layihələrdə iştirak edən bir dizaynerin əli var. Bura evin ümumi saxlanıcı otağıdır və həmçində evin ümumi istilik sisteminə təhsilatını nəzarət etmək üçün əlavə olaraq bəkanın altında da belə bir yer qoyublar ki, artıq əşyalarınızı bura yığasınız. İndi sizə göstərirəm evin mətbəxini. Çox cüzi işlər qalıb, mətbəx mebili quraşdırılacaq. Baxın, buradan isə birbaşa olaraq çıxış, indi təəssüf ki, bağlıdır. Çıxış var hovuza, yay mətbəxinə. Evin giriş qapısında çox gözəl görüntüsü var. Baxın. İndi daxil oluram evimizin zalına. Baxın, burada hamısı əl işidir. Bu gördüyünüz qapılar hamısı əl işidir. Fərqli ağac növlərindən istifadə olunub. Rəssamın əl işidir kaminin üzərində və əlbəttə ki, kamin bağ evində də tam ayrı cür gözəlliyi var, həmçində özəlliyi var. Ev ümumi isti döşəmədəndir, lakin burada sahibkar kamin inşa edib, təbii daşlardan və üstündə belə bir qədimi bir ağacın taxta teksturası ilə qoyublar. Buranı gəlib canlı görməyimiz tövsiyə olunur, çünki bəzən olur məndən müştərilərim tam keyfiyyətli, özü üçün inşa edilmiş. Mən deyərdim ki, bu doğrudan da yoldaş elə bir özü üçün inşa edib. Yəni, hər bir şeyə sevgi ilə yanaşıb. Baxın, bayaq ki, bəhs etdiyim kondisioner çıxışlarıdır. Evimiz 3 yataq otağından ibarətdir və əlavə olaraq 3-cü mərtəbədə də mansard tiplidir. İndi vaxtınızı almadan qalxıram 2-ci mərtəbəyə. Və burada nə yaxşıdır ki, 2-ci və 3-cü mərtəbələrdə də bizdə eyvan var. Mən istəyərdim sizə eyvandan da bir çəkiliş edim. Baxın. Eyvandır. Bu qonşuluqdakı bağlardır. Bəzən olur ki, müraciət edə bilərlər, hansısa bir qohumlardır, dostlardır, tanışlardır, yan-yana bağ evləri istəyirlər. Bu da çox gözəl bir sizlər üçün təklifdir. Deməli, ikinci mərtəbəmizdə 3 yataq otağı var və 2 hamam otağı. Belə bir hamam otağıdır. Baxın, görün, necə belə zövqlü işlər görüblər. Və ən əsas keyfiyyətli materiallardan istifadə olunub burada. Bizim duş kabinimizdir. Çox gözəldir, səliqəlidir. Və demək olar ki, yataq otaqlarında da belə bir eyvanlarımız var. Bu yataq otağıdır. Belə bir eyvandır. Hovuza çıxır. Artıq belə bir divar içi dolab da hazırlanıb burada. İkinci yataq otağımızdır. Bu yataq otağında da həmçinin dolabımız var divarda. Və bu yataq otağının da birbaşa yay mətbəxinə hovuzu açılır. Bax, fikir verin, yəni ki, nəyə görə deyirəm? Bax, keyfiyyət çox önəmlidir bu evdə.
Təbii çerapizzadandır damı, evin də damı. Baxın, qonşu damda da göstərim sizə. Yəni, bu özü tam bir əlavə burada xərclərin göstəricisidir. Yəni, təbii çerapizzadan bu dəqiqə hər adam etmir. Hətta bəzən olan milyonlu layihələrdə biz onu görmürük. Bu da bizim master bedroomumuz, valizin yataq otağımız. Buranı sizə göstərmək istəyirəm ki, təbii teksturadır, taxtadır. Və daxilindəki hamam otağını da sizə göstərim. Aksesuarlar bayağı vurguladığım kimi çox fərqlidir. Və qalxıram 3-cü mərtəbəyə. 3-cü mərtəbədə isə bizim istirahat zonamızdır. Həmçinin çalışan yoldaşlar özləri üçün kabinet də edə bilər və ya hər hansı bir qonaqlıqları orada edə bilərlər. Çünki əlavə olaraq burada da sahibkar sanitar qovşağı qoyub. Baxın, belə bir geniş geniş bir zal kimidir mansardımız və evin önündən bura ışıq düşür. Həmçinin də belə bir finski bir pəncərlər qoyublar, mansard tipli pəncərlərdən istifadə olunub. Bu da ışığın düşməsi üçün çox əladır. Burada istiliyə radiatorlar qoyublar. Və sonuncu sanitar qovşağımıza sizə göstərim ki, burada da duş. Demək olar ki, bütün şəraiti sahibkar burada qurur. Ümumilikdə evin daxilində deməli bizdə 4 sanitar qovşağı var. Belə. Çəkilişimiz sona çatır. Sizlərlə mən idim Rövşən Məzizadə və Bağım Əmlak Agentliyinin sizə təklif etdiyi bağım.az websaytına daxil olmaqla digər bağ evlərinə də baxa bilərsiniz və bu bağ evində də bizim müştərilərimizə çox xüsusi bir endirim var. Çünki illərlə çalışdığımız sahibkarlardan xüsusi bir endirimləri əldə etməyi bacarırıq. İlk öncə Allah xeyrinədirsə onu sizə nəsib etsin, biz də əlimizdən gələn köməkliyə edək. Görüşmək ümidi ilə sağ olun.